Hakim saatına baxdı və start fitini səsləndirir. 4-cü turda xatırladım ki, Traktor Saypa klubu ilə qarşılaşır. Əhsana Cafir topu oyuna daxil edir. Ötürməsini verdi mərkəzə. Başla toxunur. Kevin Furtunun zərbəsi və qol! Qol, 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 qol! Erkən qol gəlir Traktordan. Səfərdə hesabı açır Traktor və budur, ötürməni görürük. Reza Asadı başla, ötürməsini verdi, toxunuşunu etdi və Kevin Furtune Saypanın qapısına topu yollamağı bacarır. Saypanın qapçısı Əhməd Qoxari bu zərbə qarşısında aciz qaldı və təkrardan da baxırıq, ötürməsini verdi Reza Asadı, gerisinə toxunuş, Oyuna başlayır, içəriyə bir uzun ötürmə gəldi, topu uzaqlaşdırmağa çalışdılar, yenidən ələ keçirə bilərdi, xeyr, Saypa oyuncularındadır top və budur, uzaqlaşdırdılar, yenidən Saypa oyuncusundadır, ötürməsini verir. Burada bizə rejissorlar penaltini göstərməyə çalışır, biraz qaranlıq. Səsən Ansari gözəl bir ötürmə verdi, qapçı ilə zərbə Qohari bu səfər etibarlı oynayır, Saypa qapçı. İçəriyə baxır, ötürməsini verdi, toxunuş alınmadı, başla zərbə Taha Şəriyyətidən qapının üzərindən keçir. Kevin Mimbella yaxınlaşdı, zərbəsini indirir Qoxari. Etibarlı oynadı bu səfər, baxırıq, Qoxari burada Perlo Maradona'nın qüvvətli zərbəsinin qarşısını ala. Teymuri uzun bir ötürmə, Səsən Ansariyə doğru, Qohari irəli çıxıb, toxunuşunu etdi, təhlükəli an hələ də qalır, ötürmə Səsən Ansari gerisinə, Esana Zofinin zərbəsi, Zayp oyuncuları etibarlı oynadı burada. Uzun bir ötürmə Səsən Ansari, toxunuşunu etdi, Esana Zofi zərbəmi indirəcək, ötürdü yenidən Səsən Ansariyə, Səsən Ansari yerdə qalır, hakim penalti nöqtəsini göstərmir. Təkrardan da baxaq, Səsən Ansariyə ötürmə, toxunuş vardı, hakim, Saypa oyuncusu oyuna başlayır, ötürməsini verdi, başla zərbə Rəşid Məhəmməd Məzahir, etibarlı oynadı, gözəl qurtarışla yadda qalır. Əhsan Acafi ilə oynadı, Əhsan Acafi irəliyir, Əhsan Acafinin ötürməsi, Səsən Ansarinin zərbəsi Qoxari, müdafiəçilər topu çıxardır və təkrardan da baxacaq, Qoxari, bəli, Səsən Ansarinin zərbəsi. İman Salimi Kevin Furtuna ilə oynadı, ötürdü Şücayə, Şücaydan gözəl bir ötürmə, son anda zərbə, zərbə çatışmadı, gözəl irəliləmişdilər. Əmir Hüseyn topladı içəriyə, ötürməsini verdi Məhəmməd Rəşid, etibarlı oynadı, son anda toxunuşunu edir, küncdən zərbə olacaq və təkrardan baxırıq, Əmir Hüseynin Quarejma sayağı toxunuşu, burada ötürmə idi ya zərbə idi. 3 dəqiqə əlavə etdiyini görürük, Teymuri yerdədir, Saypa oyuncuları oyuna davam edir, içəriyə ötürmə, gerisinə düşür top, təhlükəli an qapının üzərindən keçir. Bizim üçün sovuşdu bu təhlükə, baxırıq, Teymuri yerdə qalmışdı, burada gözəl məqam əldə etmişdilər və təhlükəli an idi. Oyunu bu zərbədən sonra yekunlaşdırmaq olar və hakim final fitini səsləndirir, Traktor səfərdə qalibiyyətlə.